Əmək münasibətlərinin rəsmiləşdirilməməsinə qarşı nəzarət tədbirləri davam edir. Dövlət Vergi Xidmətinin Bakı şəhər kiçik sahibkarlıqla iş üzrə baş idarəsi daxil olan məlumat əsasında Bakıxanov qəsəbəsində fəaliyyət göstərən müxtəlif tikinş sehlərində operativ nəzarət tədbirləri həyata keçirilir. İradə Abbasovaya məxsus tikiş sxhində 41 nəfər, Aidagül Ələkbərovaya məxsus tikiş sxhında isə 7 nəfərin əmək müqaviləsi olmadan muzlu işlərə cəlb olunduğu müəyyən edilib. Əmək və vergi qanunvericiliyini kobud şəkildə pozan İradə Abbasova barəsində tərtib olunmuş materialların hüquqi araşdırmaya göndərilməsi nəzərdə tutulub. Dövlət Vergi Xidməti vergi ödəyicilərini qanunvericiliyin tələblərinə ciddi şəkildə əməl etməyə çağırır və bildirir ki, əmək müqaviləsinin bağlanılmaması işçilərin əmək və sosial hüquqlarının pozulmasına gətirir. İş yerlərinin və əmək haqqı gəlirlərinin dövlət büdcəsindən gizlədilməsi hüquqi və cinayət məsuliyyətinə səbəb olur.